Her vaxtı seyir olsun, hörmətli YouTube kanalımın izləyiciləri. Hər birinizi salamlayıram. Kanal mənim rəsmi YouTube kanalımdır. Bir çox insanlar deyir ki, əlimiz çatmır. Nə bilim, hansısa suallarınız var və yaxud da ki, hansısa məsələ ətrafında danışmaq istəyirik, fikir mübadiləsi etmək istəyirik, məsləhət almaq istəyirik və yaxud problemimizi sizə demək istəyirik, heç bir problem yoxdur. Mənim rəsmi YouTube kanalım vasitəsilə biz çox rahat şəkildə əlaqə yaradıb. Ayrı-ayrı məsələlər haqqında fikir mübadiləsi edə bilərik və verilişdə qonaq olmaq istəyənlər, verilişlə bağlı təklifləri olanlar, ümumiyyətlə verilişlə bağlı bütün suallarınızı ünvanlaya bilərsiniz. Özümə də suallar ünvanlaya bilərsiniz, heç verilişə aid olmasın, özəl mövzuların müzakirəsini keçirmək ümidi ilə özünüzə yaxşı baxın.